Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Ukraynadakı savaş müasir müharibəyə güclü və dərin təsir edəcək tuahların istifadəsində inqilaba gətirib çıxardı. Axaraz xəbər verir ki, bunu Britaniyalı hərbi analitik Jon Bell deyib. Dronların həssas olmasına və əksəriyyətinin vurulmasına baxmayaraq, bəziləri hələ də hədəfi yarıb keçə bilər, Bell qeyd edib. Analitik vurğulayır ki, adi silahları konkret tapşırıqlara uyğunlaşdırmaq üçün ciddi səy və xərc tələb olunur, lakin dronları dəyiştirmək çox asandır və bu da onlar döyüş meydanında effektivlik baxımından böyük əhəmiyyət kəsb edir. Ermənilərə Azərbaycan hava məkanına müdaxilə etmək üçün quruluları kim verib? Sülh məramlılar, yoxsa bəqeyhəkey? Erməni silahlı dəstələri tərəfindən Azərbaycan hava məkanına radiomaniyaların tətbiqi qəbul edilməzdir. Radikal formada bunun qarşısı alınmalıdır bu sözləri Globalinfo. Azsa politoloq Qabil Hüseynli qanunsuz erməni silahlı dəstələri tərəfindən Azərbaycan hava məkanına radiomaniyələrin tətbiqinin intensivləşməsi haqqında danışarkən deyib. Onun sözlərinə görə radiomaniyələrin tətbiqi araşdırılmalı, yerləri müəyyən edilməli və qısa zamanda zərərsizləşdirilməlidir. Ermənilər bunu xüsusi qurğular ilə edir. Həmin bu qurğuların yerləşdiyi konkret obyektlər olmalıdır. İndiki məqamda kəşfiyyat puaqları ilə onların yerləri müəyyən edilə bilər. Mümkündür ki, həmin quruqlar Xankəndi və Xocalda yerləşsin. Xankəndiyə zərbə vurmaq bizim əleyhimizə olduğu üçün Xocaldadakı quruqların puaqlar ilə zərərsizləşdirilməsi mümkündür. Bu addım hesab edirəm ciddi göz təbəhi ola bilər. Əslində məsələnin daha fərqli həll yolları da var. Məsəl üçün beynəlxalq təşkilatlara şikayət etmək Lakin bənt atışının 4 qətnaməsini icra etməyənlərin hansısa beynəlxalq təşkilatın qərarına məhəl qoyacağına inanmıram. Buna görə məsələyə daha effektiv vasitə lazımdır. Bu da həmin qruquların yerindəcə aviasiya zərbəsi ilə zərərsizləşdirilməsidir. Politoloq deyib ki, Ermənlərin Azərbaycan hava məkanına radiomaniyaların tətbiqi araşdırma tələb edən bir mövzudur. Məsələ ondadır ki, bu qruquların Ermənlərə kim və ya kimlər tərəfindən verildiyi sual edilmir. Bu quruqlar heç də sadə deyil və onların Qarabağ-a necə, hansı yollar ilə keçirilməsi aktuallaşmalıdır. Hesab edirəm bu quruqlar Qarabağ-a 2 yolla daxil ola bilər. Birincisi Rusiya sülh məramlı qüvvələri vasitəsilə. Nəzərə alsaq ki, hazırda separatçıların bütün ehtiyaclarını Rusiya sülh məramlıları təmin edir, bu versiya heç də məntiqsiz deyil. İkincisi beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəsilə. QX-i onsuz da hazırda bir çox məsələyə görə ittiham edilir. Onlardan biri də separatçılara humanitar yük ad altında silah fürsatın çatdırılmasıdır. Belə olan təqdirdə bu versiyada həqiqəti əks etdirir. Bakı hərbi məhkəməsində Tərtər -tər işi üzrə təqsirləndirilən Sənan Maşiyev, Cabir Qəhrəmanov, Elçin Əliyev və Ruslan Nikaylovun məhkəməsi davam edib. Sənan Maşiyev və digərləri yüzlərlə hərbi əşkəntə verməkdə, nəticədə onlardan bir neçəsinin ölümünə səbəb olmaqda ittiham olunur. 2019-cu ilin martında Tərtər -tər hərbi məhkəməsində onlar haqqında hökm çıxarılıb. Hər biri 5 il 6 ay, 6 il azadlıqdan məhrum ediliblər. 2020-ci il oktyobrun 1-i də azadlığa buraxılıblar. Oktyobrun 2-də həmin vaxt yenincə başlamış müharibəyə göndəriliblər. Qüsursuz xidmətlərinə görə medallarla təltif olunublar. Hətta onlardan biri Ruslan Nikaylov döyüşlərdən birində yaralanıb. Ancaq il yarım əvvəl tərtər -tər işi üzrə istintaq təzələndə bu şəxslər yenə həbs olunub. Sənan Maşiyev və digərləri hərbçilərin bədəninə cərəyan verməkdə, onları günlərlə acı susuz saxlamaqda, başlarını su ilə dolu çəlləklərə salıb boğmaqda, sorlamaqda təqsirləndirilirlər. İttiham altında qeyd olunub ki, bu işkəntilərdən həyatını itirənlər də olub. Musavat.com xəbər verir ki, hazırda məhkəmədə zərər çəkmişlər dindirilir. Sonuncu məhkəmə iclasında yenə zərərcəkmişlərdən İzzət Cəfərov ifadə verib. Onun başına gələnlərə baxmayaraq, indi də orduda tabor komandirinin müavini vəzifəsində xidmət edir. İzzət Cəfərov deyib ki, 2017-ci ilin may ayının 5-də hərbi hissə komandiri Visal Ələskərov digər qrupun tərkibində mühakiməsi davam edir. Onun xidmət etdiyi posta gəlib. Postadakı 4 əsgərlə bağlamaraqlanıb, gedəndə əsgərləri də özü ilə aparıb. Sabahı gün ona hərbi hissədən zəng vuraraq bildiriblər ki, hərbi hissəyə gəlib buraxılış vərəqəsi götürüb evə gedə bilər. Bütün bunları edib və evə yola düşüb. Yolda olanda hərbi hissədən zəng vuraraq geri qayıtmasını tapşırıblar. Məni cəmilliyə çağırdılar, hər şey də orada baş verdi. Misal dedi, bizdə məlumat var ki, sən Erməniyə işləyirsən. Mən etiraz etdikcə onlar daha da üstümə gəldi. Başıma torba keçirib yerə yığmışdılar, biri də üstümdə oturmuşdu. Vüsal dedi ki, al boynuna. Tapşırdı ki, aparım bunu otağa, ordakıları görsün, ağılansın. Məni bir otağa apardılar, içəri girəndə dəhşətə gəldim. Yerdə qan içində qolları arxasına qandallı 2 nəfər uzanmışdı, demək onlar ki, məyit idilər. İşqəncdən elə vəziyyətdə idilər ki, demək onlar ikisi də ölmüşdü. Dedilər istəyirsən, səni də bu günə qoyağ. Məni elə günə saldılar ki, Papaninin aparlanda özümdən xəbərim olmayıb. İzzət Cəfərovun sözlərinə görə, mərkəzi hərbi xospitaldada da ona münasibət yaxşı olmayıb. Xospitanın rəisi gəldi, məni gördü, işçilərə dedi, bu oğraş Erməniyə satılıb. Mənə ancaq kofe verirdilər ki, yatmayım. Zərər çəkən orada 1 neçə gün qalandan sonra biləcəyi hal vaxtına etap edilib. Orta da işkəncəyə məruz qalıb. Deyiləsi, danışlası deyil. Qollarım arxaya qandallı, gözüm bağlı şəkildə saatlarla qışqıra-qışqıra qalırdım. Gəlib ayaq yoluna aparmırdılar, elə altıma batırırdım. Nəcisimin üstündə yatırdım. Əynimə pompes geyindirmişdilər, dolub daşırdı, ayağımdan aşağı nəcis axırdı. Gəlib araya qoyub, aşağılayıb gülürdülər. Yeməyə də elə o vəziyyətdə aparırdılar. Öskə qabaqlarından qalmış yemək otxodlarını qabağımıza tökürdülər. Sonra da sayırdılar. Tutaq ki, 10 deyəndə gərək yeməyi bitirəydik. Halbuki qollarımız arxaya qandallı, gözlərimiz bağlı, əlbəttə ki, yeyə bilmirdik. Su istəyəndə gətirib ağzımıza çöp qoyurdular. Suyə çatanda çöpü çəkirdilər, gülüşürdülər. İnsanlığa sığmayan belə işkəncələr. Zələr çəkən danışdıqca sözləri boğazında düyünlənirdi. Özünü ağlamaqdan zorla saxlayırdı. O deildi ki, üzünə 41 hərbçi yoldaşı qoyulub. Toka verilib, suda boğulmalara məruz qalıb və s. Mənim arxamı müayinə etmək üçün 26 dəfə stola çıxarıblar. Hər dəfəsində də aşağılanmışam. 40 gün batırıb nəcisimin üstündə yatmışam. Sonra məhkəmə digər zərər çəkmiş Tural Qocayevi dindirib. O da başına gələnlərə baxmayaraq, hazırda Müdafiə Nazirliyinin hərbi hissələrindən birində komandirin tərbiyə və işlər üzrə müavini işləyir. Tural Qocayev əvvəlcə bildirdi ki, 17 ildir orduda xidmət edir. Bunun 15 ili cəbhə xəttində keçib. Aprel döyüşlərində iştirak edib. Şəxsən general Hikmət Həsənov həmin döyüşlərdəki iştirakına görə ona qol saatı hədiyyə edib. 44 günlük müharibədəki iştirakına görə isə prezidentin sərəncamı ilə Şuşanın azad olunmasına görə medal ilə təltif olunub. Tural Qocayev özü barədə məlumatları verdikdən sonra 2017-ci ilin may ayına qayıdır. Deyir ki, mayın 4-də məzuniyyətə buraxılıb, Qazaxa evinə gedib Bir neçə gün sonra az yaşlı övladlarının müalicəsinə görə ailəsi ilə Bakıya gəlib, bu zaman ona hərbi hissədən zəng olub, bildirilib ki, xarici kurs keçməyə göndərilir, təcili toparlanıb hərbi hissəyə qayıtmalıdır. Yola düşüb yolda olarkən hərbi qardaşı ona zəng vurub, ailənin başına aşağı edəcək hər hansı əməli olub-olmadığını soruşub. Elə yolda ikən onunla danışan hərbi hissə yoldaşı ilə əlaqəsi kəsilib.